Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Gözəl bir ifa ilə başladı bizim gözəl qızımız. Gözəl bir ifadır. Həqiqi mənada bu ifanı çox sevdiyim bir əsərdir. İndi kimindir sözləri, musiqisi kimindir? Rəhmət eləsin, Şahid Əbdülkərim oğlundur. Rövşən Böhçətdə ki, bunu ilk dəfə aldı. Hər ikisinə rəhmət eləsin. Bax, gözü yadigar əsərlərdir qalıb. Adam ruhu dincəlir. Bu... Bağışlasın sözləri bilmirəm kimindir. Gözəl oxudu bizim lider kızımız, maşallah olsun, Aytaz Quliyeva. İştirakçıların içində səni mən çox istəyirəm. Niyə? Çünki hamı bilir ki, bu SMS yarışmasıdır və bu... Sən... Həm də gözəl oxuyur. SMS-in də çoxdur, pulun da çoxdur, dəstəksin çoxdur. Bu o deməkdir ki, sən burada toxunulmaz iştirakçısan. Sükanı belə saxla. Bəlkə belə gəlsə birinci oldun. Bəlkə sənin ulduzun 12-nin qalibi sən oldun. Və ona da layiqsiz. Hər biriniz layiqsiz, amma SMS-i çox olana daha çox. Yaxşıdır, da onun deməyə nəsə sözü var da. Yoxsa yalanla gəlirlər, adamlar var, gəlir sıfır SMS-lə. Elə bil ki, Namiq borcu zat var, bunları elə müftəfilə çıxartmalıdır. Həci Namiq deyib də, Cavanşir Məmmədov deyib də, həci, da yetim həci da neynəsin, hə? Da bir şey qalmıyor, bir şey, hamısını sat, gətir. Toy yox, bir şey yox. Buyur. Və mən musiflərimizi salamlayıram, qazimizi salamlayıram və musiqiçilərimizi salamlayıram. Və mən buradan qələm nənəmi salamlayıram. Pensiyanı alıb səssizsə sorur, SMS. Bəli. Sağ olsun. Tatını salamlayıram və Aygün mamamı salamlayıram. Və Namiq müəllim, mən demək istəyirəm ki, sizə can sağlığı. Sağ ol, qızım. Arzulayıram və uzun ömür. Və sizə təşəkkürümü bildirirəm ki, mənim kimi istedadlı uşaqları, gəncləri ilk efirə çıxarıb, onları xalqımıza tanıttığınız üçün sizə minnətdarlığımı bildirirəm. Təşəkkürümü bildirirəm, sənə hər zaman dəstəyəm. Yoxsa bizim iştirakçılar gəlir, drazvan, belə-belə, iki adam drazvan bizim. Gəlir bura efirə, bir dənə dilinlə çıxardır. Demir ki, ay Namiq müəllim, sağ ol ki, bax, mən hər efirə deyirəm ki, Lider TV-nin rəhbəri sağ olsun. 1000 dəfə deyirəm, niyə? Çünki bu vaxtı bizə verib, bu şəraiti yaradıb bizə. Bunun bir mənalı olaraq deməliyəm. Bunu deməsəm, mən nankoram. İndi sizi də mən, hansı ki, efir görməyən insanlar idi, sizləri də mən efirə çıxardıram. Siz o sözü deyən də, mənə də xoş gəlir. Və Cavanşir Məmmədov deyən Allaha da xoş gəlir ki, çünki kimsə kiməsə yaxşılıq edirsə, ona dəstək olursa, onu unutmur. Uğurlar arz edirəm sənə, qızım. Lideri qoru saxla, inşallah bəlkə də birinci sən oldun. Yaxşı? Uğurlar. Uğurlar əzim. Bugün çox hörmətli dəyəri müsiflərimizi salamlayıram. Əməkdar artistimiz Rəhlə xanım Bəndəliyevə xanım olduğu üçün ondan başladım. Salamlayıram sizləri və əməkdar mədəniyyətçisi bizim əzizimiz, dəyərimiz Rauf müəllim. O da bizim əziz sənətkarımızdır ki, xətrini çox istədiyim, dünyalar boyda istədiyim Zeynəb Xanlarovanı çin-çinə çalışır. Ona görə bu da bir tarix yazır. Və mənim çox dəyərli dostum
Allah çok şükürler olsun ki bu kişi de koronavirüse galip geldi. Bugün aramızda da Allah'a min şükürler olsun. Bizim emektar artistimiz Cavanşir Məlim Məmmədov. Çok sağ olun. Minnettarım. Teşekkür ederim. Allah Sabir Əliyevin ruhu şad olsun. Amin Allah gəni gəni rəhmət eləsin. Həci Namik. Hər bir uşağın üzərində, hər bir iştirakçının üzərində sənin böyük zəhmətin var. Bayaq Aytaz qızımız hər şey arzuladı sizə bir şeydən başqa. Biraz da pul arzulaşınan ki, bu veriliş bir 10 ildə davam eləsin. Bu yazıq belə geçsə bankrot olacaq. Toy yox, bir şey yox. Allah sizin ruhunuzu yetirsin. Var olun. Çox sağ olun. Var olun, Aysin, var olun. Və bir gözəl bir müğənnidə də var bizim dostumuz. O da Sevinç Akif qızı. Həm gözəl müğənnidir, həm gözəl şairədir. Gözəl mahnılar da var. Xətrini çox istəyirəm, əzizimizdir. O da xoş gəlib. Və əskərimiz buradadır. Mən hər ifədə deyirəm ki, Allah bu bizim əskərlərimizi qorusun. Alqışlayaq, bəli. Alqışlayaq bizim iqidimizi, tarix yazan əskərlərimizi alqışlayaq. Nəsirli? Nəsirov Vasif. Vasif bizim dünən də bunun bir qohumu gəlmişdi. Hansı rayonansan sən? Saatlıdan gəlmişdi. Bizim yarışmada iştirak edən hansı ki Ələmdar var idi. Onun babası Ələmdar məndən xahiş etdi ki, Namiq müəllim, bəs bizim də əskərlərimiz var, onu efirə çıxarda bilərsiniz tanıma. Dedim, təbii ki, çıxardaram. İndi çörək kəsmişik, dostluğumuz var sizdən öz yerində. Amma birinci qazilərimizi çıxardırıq, şəhid olaraq tanıdırıq. Sonra da fikirləşdim ki, bəs bu boyda bizim döyüşən əskərlərimiz var. Bunlar gedib qazi olmalıdır ki, bunları efirə çıxardaq. Yəni, bunlara da dəyər vermək lazımdır. Çünki qeyb döyüşüblər və könüllü olaraq qeyb döyüşüblər. Sənin qeyrətinə mən quzu kəsim. Var ol ki, bax, belə Azərbaycanımızın səni kimi qeyrətli oğlanları var. Buyur, sən də tamaşaçıları salamla. Mən də bütün tamaşaçıları salamlayıram. Çox sağ olun, Namiq müəllim. Təşəkkür eləm sizə. Siz sağ olun. Rəhbərliyinə ki, dəvət eləmişsiniz. Çox sağ olun. Xalqımızı qələbə münasibətlə təbrik edirəm. Allah şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Qazilərimizə Allah can sağlığı versin, sağ salamat ayağa qalsınlar onlarda. İmişlidən sən? Saatlı. Saatlı ayından. İmişli ilə saatlı nəsə biləsən. Yaxındır da deyərsən o qazilər. Allah sana sağlığı versin. Orada döyüş yoldaşlarından, qazilərdən, bəlkə kimlərsə salamlamaq istəyirsən ki, biraz danış bu barədə. Mənə deyib, biraz ondan danış. O igidlərdən, o qəhrəmanlarımızdan danış. Buradan hərbi komandirimiz Gül Məmməd Rızayev, divizyon komandirimiz Cəmal Qəmbərov, onların timsalında bütün əsgər və zabitləri salamlayıram. Çox sağ olsunlar, hər zaman bizə dəstək oldular. Mən də Xocavənd, Qubadlı, Zəngilan, Cəbrayıl rayonu döyüşlərində iştirak etdim. Ali baş komandamıza 4 medalə təltif etdim mənim əməyimi. Çox sağ olsun, minnətdarım. Var olsun bizim Ali baş komandamız. Allah sana sağlıq versin, hər zaman deyirəm. Çünki bizim bu, siz 4 medal almışsınız, bu da bir tarix yazmışsınız. Tarixə düşən bir əsgərsiniz. Siz bugünkü gündə tarixə düşən bir əsgərmişsiniz. Allah bizim Ali baş komandamızı da qorusun, əsgərlərimizi də qorusun. Çox sağ olun. Allah sizlərə can sağlığı versin. Çox sağ olun, çox sağ olun. Gözəl bir yazarımız var burada bizim. Onu da mikrofonu verin, zəhmət olmasa. Hər zaman bizim verişimizdə gəlir, əyləşir. O da bizim dostumuzdur. Onun da qələm itidir. Həmişə qələmin iti olsun. Raziyə İmran qızı. Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Salamlayıram hər kəsi. Televiziya ekranlarından bizi izləyən hər kəsə xoş gördük, xoş ovqat arzulayıram. Doğulduğum Ucar rayonuna salam deyirəm. Orada bizim qazilərimiz izləyir. Ay, mənim anakürümdə. Və sizə böyük təşəkkürlərim bildirirlər ki, hər dəfə verilişinizə əskərlərimizi, qazilərimizi və şəhid analarımızı, şəhid valideynlərini dəvət edirsiniz. Bunun üçün sizə çox böyük-böyük təşəkkürlər. Allah sizləri var eləsin. Dəyərli Müsif heyətim salamlayıram. Və bir onu demək istəyirəm ki, ən əsas düzdür, sağlamlıqdır bu həyatda. Amma insan özü öz sağlığını qorumalıdır. Bunun üçün də bizim dəyərli doktorumuz buradadır. Mən hər dəfə verilişdən çıxanda, yəni bizə sosial şəbəkədə müraciətlər olur və hər zaman da dəyərli məsləhətlərdən, Türkiyə çarələrdən və bir balaca bu haqda geniş söhbət etməyə xahiş edirlər. Və yenə sizə təşəkkür edirəm. Gənc istedadlara bu, var ki, bu verilişə gələndə həvəskar bir çıxış üçün gəlirlər, var da ki, orada istedadlar gəlirlər. Həvəskar gələnlər çox olur. Biz də arayırıq, araşdırırıq, dinləyirik və musiqiçilər çox sağ olsun, dəstək olurlar və ən əsas da istedadlar qazanır bu yarışmanı. SMS yarışması olsa da, Namiq müəllim, ola bilər kimisi SMS-i, çox ola bilər, qalib ola bilər, amma istedad qalmır.
istedad ne vaxtsa yine cücərir, pöhrənir, qalxır. Mən size bir söz deyim de Rəziyyə xanım. Bizim yarışmamız da olub ki, bax, yani bizim Allah iki tane böyük sənətkarımıza rəhmət eləsin. Ama ki, nə şükürler olsun ki, iki dəyəri sənətkarlarımız buradadır. Yani illərdir mənlə sinsiyinə çalışıb, artık 7 ildir. Sənətkarlarımız görüb ki, elə iştirakçı olub, bir SMS olmub. Onu finala vəsiqə vermişəm, dəstək olmuşam. Bəli, sözümün qüvvəsi də odur. Bir sənətkar oğlu olaraq da, ustad oğlu olaraq da bunları etmişəm. Ama indi bəzi halda da bir məsələn iştirakçılar var, məsələn, görürəm ki, artık bunun hay hay gif, vay vay qalıb. Da indən sonra buna dəstək olmağın nə mənası var ki? Bəli, istedadlı gənclər, yəni SMS yarışması olsa da, burada yarışmadır, yəni qalib ola bilər, udan, uduzan ola bilər, amma heç də həvəsdən düşməsinlər. Əlbəttə ki, ən azından bu belə sənətkarların qarşısında belə sənətkarlar qalibiyyətdir. Bəli, bəli. Təşəkkürümü bildirirəm, var ol əzizim. Və bizim doktorumuza Allah can sağlığı versin. Mən deyirəm ki, o kişini bütün Türk dünyası tanıyır, Rusiyadan tanıyırlar, İranda tanıyırlar. Artıq bir simadır. Bir onun siması, bir necə ki deyirsə Cavanşir Məmmədov, Rəhlə xanım nəmizə bu kişidə belədir. Yəni hər kəs artıq bu kişini tanıyır. Yüzlərlə insanlara şəfa verir. O bizim əzizimizdir. O dəyəri insanda Azərbaycanda miqrin xəstəliyinin yeganə müalicəsini bu kişi edir və yüzlərlə xəstələrə şəfa verir. Göydə Allah, yerdə bizim Seyfəddin doktor. Zob xəstəliyi, nə bilim canım sizə desin. Qalxan var və zob deyirlər də ona. Ondan sonra canım sizə desin, zəli ilə, qurbağa ilə, bir çox xəstəlik, təbii sularla bizim bu dəyəri doktorumuz insanlara şəfa verir. Allah sizləri qorusun, Allah sizlərə can sağlığı versin. Əziz, Yaponiyada Həkimlər Assosiasiyasının üzvüdür. Bəli. Səhv demədim doktor? Yox, yox. Özdə, nə demək? Özdə həkimin həmişə üzünə baxanda. Mən həmişə demişəm. Əgər o sağlam görünürsə, yaxşı görünürsə, adam rahat olur onun yanında. Maşallah doktorumuz Coşkun Sabaha oxşayır. O da bunu oxşayır. Sağ ol Cavanşir müəllim. Buyurun, buyurun əzizim. Cavanşir müəllim dediyi o səndir. Mən UNESCO Xalq Yaradıcılıq Təşkilatının üzvüyəm. Yaponiyanın beynəlxalq OSK təşkilatının üzvüyəm və Dünya Çin Təbabəti Konfederasiyasının üzvüyəm. O da təbii ki, orada o üzvlükdə zəli ilə müalicə, belə miqren xəstəliyinin müalicəsinə görə dünyanın hər yerinə dəvət edirlər və bu saat çünki yoxdur onun dünyada müalicəsi, iynə dərmanla. Nə yaxşı ki, siz bizim Azərbaycanda doğulmuşsunuz. Nə yaxşı ki, Tovuzda doğulmuşsunuz. Gözəl Tovuzmuşsunuz, eşq olsun. Mən o gözəlliyə elə bugün başda Lider Televiziyasının rəhbəri olmaqla, Xoş Hüquqat proqramına və onun layihə rəhbəri və aparıcısı Namiq Fəradoğluna təşəkkür edirəm ona görə ki, yüzlərlə bizim gəncimizin istedadı üzrə çıxır. Bugün bu qızımızın oxuduğu mahnı, Aytaş qızımı, mən də bir şey artıq neçə dəfə izləyirəm və onda hər dəfə bir yenilik, irəliyə doğru addımı görürəm və sevinirəm. Təbii ki, orada həm sizin, həm də bizim dəyərli, çox dəyərli münsiflər heyətinin, həmi əməkdar artistimiz Cavanşir müəllimin, həmi əməkdar incəsənət xadimi Rauf bəyin, həmi sevimli müəllimimiz, əməkdar artistimiz Rəhlə xanım. Hər üç sənətkarımız dövlətimiz tərəfindən fəxri titullar tərtib olunmuş. Olmalıdır və təbii ki, onların o tənqidi və eyni zamanda tərifi gəncliyə bir həvəs verir. Eyni zamanda təbii ki, burada sevimli müəllimimiz Saadət Akif qızının da olması çox... Sevinc Akif, sevinc. Sevinc Akif qızının və dəyəri müəllimimiz... Müğənnilərimizdən yazan dəyəri yazarımız, jurnalistimiz Raziyə xanım İmran qızının burada olması. Mən artıq neçəniz dəfə bir yerdə oluram. Və hamımızın çox sevdiyimiz Azərbaycan ordusunun nümayəndəsi cənab əsgərimiz burada iştirak edir. Və onun şəxsində bütün Azərbaycan... Vasif Nəsirov. Azərbaycan ordusunu salamlayıram. Vasif Nəsirov, var olun, nə yaxşı varsınız. Eyni zamanda dəyərli musiqiçilərimizin Afiq bəy Başqorman anamızı salamlayıram. Bizim hamımızın da yaraşığımız Azərbaycanın tamaşaçıları, izləyiciləri olaraq can sağlığı arzulayıram. Deyirəm, gününüz uğurlu olsun və sevinirəm ki, nə yaxşı ki, Xoş Hüquqat proqramı bu qədər sevilir. Çünki mən demək olar ki, hər gün efirlərdə oluram. Və onu burada duyuram ki, çıxandan sonra duyuram ki, buraya bir böyük sevgi var. Orada da nəyə görədir? Təbiiliyə görədir, gözəlliyə görədir, səmiyyətə görədir. Rəngarəkdir, yorulmur insan. Uğur arzulayıram. Dünən paylaşdığınız o başlıqda, o sazdakı vurursunuz 2-3 xal və bu gözəl simaların hər birini orada paylaşıb, elə menedcerimiz Sənan Sərdaroğluna təşəkkür edirəm.
Tabii onu yaradan prodüsere de teşekkür ederim. Elbette. Bütün əməkdaşlarımız. Bəli. İnanıram ki, bugün de çok güzel bir program geçecek. Allah size can sağlığı versin. Sağ dostlar. 070 236 11 11 bizim değerli doktorumuz Seyfəddin Əsədin əlaqə nömrələridir. Siz de götürün qeyd edilən. İndi verişdədir. Təbii ki, telefon cavab verə bilmir. Verişdən sonra hassa bir suallarınız varsa zəhv vura bilərsiniz. Facebook'da var, Instagram'da var, YouTube'da var. Hara baxsan orada var. Maşallah olsun. Çünkü peşəkardır. Və musiqiçilər, sizi de salamlayıram. Yenə var olun. Afiq qardaşımız Zakir Qubatlı. Mütalib Qubatlı. Nədir? Qubatlı mafiyası yığılmışsınız bir yerə, hə? Qubatlı. Sabühü və sən də yetimsən də məni kimliyinə. Biz də yetimik. Bu da bizim kim? Adın nədir sən? Afiq gümüş barmaq yox. Afiq qızıl barmaq. Afiqdən var ki. Afiq mənim ahirət qardaşımdır. Öpürəm onu. Və Elsin bizim səs rejissorumuz. İndi isə reklamlar. Reklamlardan sonra görək bu. Gel görün bura. Gel gör. Bu gidə bax, bu gidə bax, bu gidə bax. Bunun ifasını da dinləyəcəksiniz. Sən kim? Yusuf Aslan. Yusuf Aslan. Aslan gibi, aslan gibi. Reklamlar. Allah səni saxlasın, Yusif. Necəsən, ay Yusif? Sən gözəl igid
balamızsan, güzel balamızsan. Ben Seyfəddin doktor, əziz, bu balamız o kadar vətənpərvər bir baladır ki, bu da beni çok sevindirir. O mikrofonun zahmet olmasa. Biz kesinlikle bakıram ki, ki bizim Polat Həşimovu, qəhrəmanımızı, milli qəhrəmanımızı ziyaret edilir. Orada hansısa bir mahnı oxuma. Yani ondan irəli gəlir ki, vətənpərvərlik, bir insanın əgər qanında vətənpərvərlik varsa, o insan mənim əzizimdir. Necəsən? Yaxşımsın, necəsin mənim? Sənin ulduzun qalibi. Sağsan. Nə yenilikler var, de görüm. Sən artık tanıyırlar bilən bura gedəndə. Nə deyirlər, nə deyirlər, bir danış görək də. Sanki mənə baxırlar. Ay can. Halo, nə deyirlər? Sanda deyim mənə baxırlar. Deyirlər ki, bu Yusif tanıyırıq, hı? Panatlar var. Çəkiz açdırırlar səndən. Hə. Halal olsun, Allah korusun sən. Görsən, Cəmaşir müəllim. Bizim müşahilerimiz de buradır. Rəhlə xanım da, Rauf müəllim de, Sevinç xanım, dostlar, Seyfəddin doktor, Raziyə xanım, onun sələskərimiz buradadır. Ne demək istəyirəm? Danış da, biraz. Salam, azad Azərbaycan. Salam, ey Türk dünyası. Sabir müəllimə buradan Allah rəhmət eləsin amin. Deyirəm. Amin, amin. Mən sevimli, sevimli xalq artistimiz, xalq artisti Sabir Əliyevə ruhunun qarşısında baş əyirəm. Amin. Allah rəhmət eləsin. Mən onun arzunu yerinə yetirmək istəyirəm. Nədir? Payız gəldi masın. Oxumazsan? Yaxşı, oxu. Oxu görə. Mikrofon açıqdır. Nə bu axırıcı mən. İnşallah öğrenersen əzizim, indi gəncsən də bizim yeni yetimə balamızsan. Səndən də indi çox üstünə getmirik ki, niyə burada? Amma bir müəllim yanına get, yaxşı öyrən, yaxşı. Uğurlar sənə, sən bizim yaraşıqlı bir gələcəyin bir əskərisən. Yaxşı? Mən bu qədər icazə versin. Hə? 2 dəqiqəlik şəhidlərimizi yad edək. İnşallah oxuyarsan. İnşallah şəhidlərimizə rəhmət eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlər ruhu qarşısında hər birimiz baş əyirik. O gedəyirək. Gedəyirək əzizim. Allah səni qorusun. Bəli dostlar, bu bizim indi söhbət ondan getmir ki. Neçə yaşın var sənin? 8 yaşımız var. İndidən bu bizim gəncimiz vətənpərvər, milli ruhda böyüyür. Bu o da bizi sözün əslinin mənasında bu nəsə deyirsiz? Bu da bizi sevindirir. Bəli, bəli, Allah saxlasın. O vətənpərvərlik deyirsiz insanın qanında gəndir. Bir də vətənpərvərliyi o valideynlərdən, ailədən, müəllimlərdən aşılamaq lazımdır. Bizim balamız çox iddialıdır. İnşallah o gələcəkdə musiqiçi də olar, bütün arzularına çatar. Yetər ki, o iddia var onun içində. Öz üzərində. Bəli, uğurlar arzu edirəm, uğurlar arzu edirəm. Hər kəsə uğurlar arzu edirəm. İndi biz istərdim ki, kimə söz verək? Bəlkə elə mənə söz... Hə, dostlar, bugün düeldə kimlərdir? Çox hörmətli redaktorumuz, deyin mənə. Yarışma iştirakçılarından bugün görək kimdir düeldə? Emin Köçəskərli, Əlövsət Zəngilanlı, Tahirə Yusif qızı. Bunların səs faizi necirdir? Göstərin zəhmət olmasa. O qədər səs gəlib ki, bunlara hesabla bilmirik. Beləliklə, Emi, sən bugün nəsə deyən akusta falan sənə yaxşı dəstir. 90% sənə bala. Əlövsət 10%. Tahirə xanım da 0%. Yaxşı, gözlər. 0% ilə gəlin oxuyun. Efirdə də namik verib. Oxuyarsın, gedərsiniz də nə olar ki? Hə, doktor, ağlınız nə kəsir bu işlər, əziz doktorumuz? Vallahi yaxşı olacaq. Axırı yaxşı olacaq. Axırı yaxşı olacaq. Çünki
kabiliyette de bak görürsen ben... Yok bu bizim yarışmada yok, başka şeydir. Başka şeydir. Yani onun mantığı çok düzgün dedi Razıza Hanım. İddiasına çatmak için sözün kuruluşu, sözü getirmeye mecbur olursan ki bu neyse bir yeniliği. Yani ben de en aram böyle geleceğim. Gurur dilerim. Kim gelirse buraya tabii ki ilk görünmeden belki de geçen kısa zamandan sonra daha büyük, ben o kızda gördüğüm kimi daha büyük ferasetle, bacarıkla gelecek. Ona yüreği yoktu. Öyle bunun güzelliği de oradadır ki burada hem istedat hem de o SMS almak istedadı. Çünkü ara gedirsen sen təkcə biliklə, savadla yox. Elm də lazım da, helm də lazım. Gəl onu bacarasan da. Bəli, əsas odur ki, bunlar çalışırlar. Və bura gələndə bizim iştirakçılarımızın bir çoxu, məsələn, indi təbii ki, Rav müəllim, orada birdən bəzi oxuya bilmən, onu da bir belə durur. Savancı müəllim, belə telefon, belə tutur. Rəhlə xanım süfəsi. Olur da, belə şeylər görürəm. Sabir müəllim, Allah qəni rəhmət eləsin. Deydi, dostum, uşaqlar, xətirinə dəymədi. Deydi, əmiyə, Allah rəhmət eləsin, Temir əmi. Temir əmi, heç kəsin babşı xətirinə dəymədi. Cibindən bir dənə, deməli, müsflərin 50 xal vermə şansı var da belə. Cibindən, Rahim əlim, deməli, cibinə bir onluğu yazırdı belə. Özdə, küsünə, üstünə söz verirdi. Rəhməti hamın istəmirdi kimsə xətirinə dəysin də. 50 xal ona verirdi. Deydi ki, gəl bura əminin yanına gəl. Alınan da bir cibindən bir dənə onluq, onluq, pul onluq yox, yazılı onluq. Ondan çıxardı, deyə də o xal verirəm. Görsünüz, bugünkü gündə onu xoş xatirələrlə yazırıq. Allah, yad edirik, anırıq. Allah qəni-qəni rəhmət eləsin. Amin, amin. İndi mən istərdim ki, İlyas dostumuz var. Bugün bizim verişimizə qonaq gəlib. İlk dəfədir, efir məkanına da ilk dəfə çıxır, Rav müəllim. İlk dəfədir, efir. Hə, yəni, qədəmlərin mübarək olsun. Uğurlar arz edirəm sənə. Buyursan da tamaşaçıları salamla. Yəqin ki, indi canlı efirdir. İki dəfə efirə çıxırsan, ola bilsin ki, sənin hansısa bir qüsurların ola bilər, həyəcanlanan bilərsən, amma ev yoxdur. Olur, normaldır. Buyur. Hər kəs salamlayıram. Dəvət elədiniz, çox sağ olun. İlk dəfə də çıxıram, həyəcan var bilər. Həyəcan var. Həyəcan, Allah rəhmət eləsin, Sabir müəllim. Deyirdi ki, həyəcanı ver mənə, onun başına deyirdi ki, görünəcə oynatacağım. Həqiqə yaxşı sözlərlə rəhmətlik yadımızda qalıb, Allah rəhmət eləsin. Nə oxuyasan? Kaman mahnısı. Kaman. Buyur. Müziklər biraz aktiv olun dostlar. Gecelerin tutuldu sığında.
gibiyim, odlarda alışıp yanıp yer ile göğün arasında. Mən sənə uğurlar edirəm qardaş, amma sənə bir məsləhət verim. Bunu deməsən məni cəmaət topun ateşin altında tutarlar belə. Yəni mən hərənin bir cəmaət tərəfindən qəbul olunmağı var. Mən də bilirəm ki yaxşını. Yəni sən Zaur var da, Zaur Kamal onun verişinə çıxsa səni bilsən nə edərdi. Amma etmirəm mən. Niyə? Çünki biz mən qonaqpərvərliyimi bildirirəm və bura mənim hər gələn kəs mənim bura ikinci bir evimdir. Ona görə heç kəsə qəlbinə dəymirəm, amma məsləhət verirəm sənə əziz qardaşım. İki efirdir, canlı yayımdır, başa düşürəm. Bax belə mahnılar oxuyanda normaldır. Mənim də birdən elə olur ki, səsim işləmir. Baxmayaraq ki, müəlliməm, tələbələrim var, illərdir bu atam aşıqdır, bu sənətlə məşğul olan bir insanım. Olur da səs işləməyə bilər, normal bir şeydir. Məsələn, mən sənə məsləhət görürəm, bizim yarışmamızda iştirakçılar olur, efirə çıxan olub. Get studiya, studiya get. Orada sənin o səsinin hansı ki, elə müğənnilər var ki, səndən də betər oxuyur. Yəni səsi yoxdur, çoların var bəziləri. Get orada studiyada səni düzəldir, səsini qəşək düzəldirlər, geri, qabağı, nə bilim, ora, bura. Hə, Cavanşı müəllim. Bəli. Mən orada düzəltmək lazımdır. Yəni burada nə var ki, həm də iki dəfə efirə çıxırsam, onu da başa düşürəm ki, canlı efirdir, ondan sonra orada amma səs tembrin qəşəngdir. Səsinin tembri qəşəngdir. Sadəcə olaraq biraz bir studiyaya gir. Mahnı ağır mahnıdır, Həci Namik. Bax, İlyas, oğul, oxuyursan, oxumaq hər bir kəsin oxumağa qəbahət yoxdur, amma oxuya bilər. Nə qədər oxuyan çox olsa, o qədər mədəniyyət yaxşı olar. Oxuyan adam mədəniyyətsiz ola bilməz. Düzdür, arada olur bəzilərində, amma nə demək istəyirəm? Bax, Rauf müəllim də burada göz qaş elədik, bir qərara gəldik. Bunlar, Həzin Amir, karaoke variantı oxuyurlar. Bunlar gelirlər, otururlar karaoke-də, orada balaca bir otaqdır. Balaca bir yerdir. Mən də olmuşam 5-6 dəfə. Bundan sonra da qismət olsa... Hə, yox da gedirsən... Yox, bu gitara ilə oxu. Niyə gitara ilə gətirərdin da? Niyə gətirmədin? Gedirsən dostlar... İndi mən deyirəm səbəbin... Keşə gitara ilə gətirərdin onu. Səbəbin deyirəm, niyə belə alınır? Burada səsin diapazonundan başqa səsin qüvvəsi var. Dəymə qüvvəsi. O zəif gəlir. Nəyə görə? O balaca yerdə oxuyanda o səni qane eləyir. O balaca kvadrat qane eləyir o səsə. Amma böyük salonda oxuyanda o səs artıq itir. Nəyə görə? Tamaşaçı da var, yer də böyükdür. Ona görə də oxuyanda belə mahnılar. Sən gəlib deyirsən ki, məsəl üçün, bunu hardan oxuyurdu? Hə? Bu dəqiqə. Hə? Do. Sən bunu gəlib fadan oxusaydın burada. Orada do-dan oxuya bilərsən. Karaoke o kökdəydi. Onu elə oxumuşdun xoşuva gəlir. Amma burada gəlib fadan oxusaydın, midən oxusaydın, redən oxusaydın. Bir də orada bəzi şeylə bilsən, ritm məsələsi belədir. O orada tək oturub, ya dostu ilə oturub, ya hər kimsə bir qonağı ilə oturub. Orada o ritmə fikir verə bilmə, ancaq oxumağın dərdini çəkir. Təşəkkür, təşəkkür. Belə, bu qədər. Başa düşdüm, Xasmazdan gəlib, can qardaş, uğurlar arz edirəm sənə. Ədəbli oğlandı, qardaşımızdır, Azərbaycanımızın oğludur. Ona görə burada sənin, haradasa nəsə demək olur, çalışırsan ki, nəsə oxumaq. İnşallah, növbəti verişimizə gələndə gedərsən studiyaya, gözəl bir... Ya tanıdığın studiyalar yoxsa mən sənə dəstək olaram, deyirəm gedəsən Ruslan Səfərovunun yanına bizim dostumuzdur. Ən gözəl bir studiyalardan biridir. Ged ora, mən tapşıraram. Baxmayaraq ki, bəzi müğənnilər var, siz gedə bilmirlər. Ora vaxt olmur, zaman olmur, amma bizim qardaşlığımız var, dostumuz var, deyirəm. Gedər səni qarşılar, orada səndən zəif oxuyan müğənnilər var. Aparmışıq ora, mahnı ilə gətirib deyirəm, bəh, bəh, bu nədir? Amma var da belə peşəkarlar var. Uğurlar arz edirəm sənə. Uğurlar. Yola salaq get, Xaçmaza, Xaçmaza salam gedə. Biri gözəldir. Hə, dostlar, bax, bizim yarışma, bax, belədir də, nə olursa, hər şey tamaşaçıların gözü qarşısındadır. Yəni, yaxşı, pis, gənclərdir də, indi neynəmək olar ki, hər birinə uğurlar arz edirik. Birinci dəfədir, ondan nə biz tələb eləməliyik ki, elə şükür Allaha ki, onu da oxuya bilir. Hə, indi mən deyirəm ki, bəlkə sevinç, sevinç burada durmuşsan, sevinç hakim qızı, görək indi... Bizə sevinç lazım ki, görək nə tər oxuyur. Sevinç, buyur əzim, yeni mahnı yazdırmışsan mən bilən, hə? Mikrofon, danışmaq istəyən? Bəli, ver görək. Mikrofonu zəhmət olmasın. Buyur, buyur. Şairə kimi sevinci çox gözəl qələmi var. Onu deyərəm ki, mənlə verişimizdə də çox qonaq olub, deyişib, gözəl şeyləri var. Oxumağa da başlayıb, deyir ki, neyinim də, mənlə zəif oxuyanlar oxuyur, mən yox oxumam. Uğurlar arz edirəm. Ürək tələb eləyirsə oxumaq lazımdır, buyur.
Çox sağ olun, minnətdaram. Bizi izləyən bütün tamaşaçıların hamısını salamlayıram. Münsiflər heyətini və qonaqlarımızı, musiqiçiləri salamlayıram. Allah Taala hər birimizə can sağlığı versin. Mahnının sözləri, musiqisi, aranjmanı Tural Sədalındır. Onun ürəyinə minnətdaram. Haram adlanır mahnımız. Haram olsun bizi 30 il kürəyimizdən vuran. Amma bugün artıq bir aydan artıqdır ki, biz onların ürəyindən vurduq. Mənfur düşmənlərimizin. Haram olsun, haram olsun, daha səndən çətin adam olsun. Belə bir, o mandı. Hə, bir mahnı, elə bir, o vaxtı bir mahnı var idi, belə oxuyurdular. Meyxana tipli bir mahnı idi. Gəlsin, bugünkü günün nəbzidir, da, bugünkü gündə nə baxımdan da. Yəni, vətənpərvər mahnılar əslində bugünkü gündə dəbdədir. Amma ki, indiki bir gənclik var da, gəncliyin, Rahab müəllim də onu vurgular. O gəncliyin o, sevgilindən ayrılır, nə bilim, bu Instagram çıxıb, TikTok zat var da. Bu, belə yerlərdə belə bu mahnıların, məsələn, yeri var. Amma musiqi də gözəldir, yaxşı oxumusun, uğurlar. Çox sağ olun. Oxuyanların 70%-dən yaxşı oxuyursan. Yeni oxuyanlar var, indi başlayıbları. Onların çoxuna yaxşı oxuyursan. Çox sağ olun, minnətdaram. Əslində Qarabağ Azərbaycan adlı mahnım var. Sözləri mənimdir. Onu oxuyardın da. Musiqisi də türk musiqisidir. İnşallah gələn efirədə onu oxuyaram. Yaxşı, indi reklamlar gəlir, skvaznaqdır, onun qabağını kəsmək olmur. Və Vüsal Davud sizləri salamlayır, Cavanşir müəllim, hər kəs salamlayır. Aşıq Kəmalə Qubatlı yazıb ki, salamlayıram hər kəsi, biz də sizləri salamlayıram. Vəslə Quliyevə yazıb ki, salamlayıram sizləri, sənəsi dostlarımızdır. Biz də sizləri salamlayırıq, indi isə reklamlar. Bəx, düzdür, saz da yaxşı saz deyil, ha? Yaxşı saz deyil. Sazda xaric pərdələr var. Sazın qolu qədər yoğundur ki, sazda o istədiyim effekti ala bilmədim. Allah, elədin. Heç bir saz çalıya, əsas onu çalandan, ifa eləndən asıl. Andı olsa ürəyimizi çıxartdın indi. Can, o istədiyim, dedim ki, biraz bəyəxtən qulaq asanda, o biraz haradasa özüm ruhdan düşmüşdüm. Mən ruh adamıyam, ruhdan düşmüşdüm. Sevinç Gözəl oxudu dostumuzdur, amma bəzi ifalar var idi, biraz məni ruhdan salmışdı aşağıda, kökürə sazı. Şimdi sazı köylədim ki, qoy meydana gələk, qoy xoş ovqat gəlsin. İndi sən görək bizim ovqatımızı xoş eləyəcəksən, yoxsa neynəsən? Buyur, görək, buyur. Ərli, Akstafa salamlar olsun, Azərbaycanımıza salamlar olsun. Dinleyin.
ol, sağ ol. Uğurlar, uğurlar. Üzərində biraz yaxşı işlə. Nəsə, gəl danışmaq istəyir, qoy görək kimləri salamlayır, neyinir, nə qayırır. 90%-san öndəsən, amma narahat olma. Ekran qarşısında oturan tamaşaçılarımızı salamlayıram. Müsiflərimizi salamlayıram. Namiq müəllim, müəllimimi salamlayıram. Bu da dostum müəllimin güllərindən yox idi ha, biraz beləsə elə bir ki, biraz. Azdır da, biraz vaxtında gəlmə. Bu bilsə necə? Deməli mənim tələbəmdir bu. 2 ildir gəlir, 2 ildə 4 dəfə gəlib dərsə. Yəni işləyir, təbii ki. Yox, yox, indi qınamıram. Evdə bu saxlayır, zəhmət keçdirir. Allah can sağlığı versin anasına da. Haqqıstafa da bunların qonaq olmuşuq, orada bir erkənliyinə getirmişik. Çox zəhmət keçir insanlardır. Əmin adı nədir? Saqif Qaratorpaq. Saqif Qaratorpaqdır, salamlıyorum. Gözəl şairdir, gözəl qələmi var. Allah can sağlığı versin, amma biraz üzərində işləmək lazımdır. Haqqıstafalının, Tovuzunun, Qazaxılının, Gədəbəylinin, Kəlbəcərlinin, Göyçəlinin, Borsalının sazı zəif çalmağı, sazı günah. Yaxşı əzim. Oldu mənim. Kimə nəsə sözüm var idi? Buyur. Mən buradan Azər Ələkbərov adına 2 salı tam orta məktəbdən güclü dəstək olublar mənə. Allah köməklərində dursun, Allah razı olsun. Daylarımdan güclü dəstək gəlibdir. Rusiyadan, Moskvadan. Moskvadan əsgər, əfkər, əsgər dayım. Rusiyadan da İsmail, Musa, Murğuz. Daylarımdan güclü dəstək gəlibdir. Güclü, çox güclü. Allah köməkdən də dursunlar. Öz nəsəmizdən deyir, da güclü. Bir də daim, Hafiz daim güclü dəstəkdir, mavi dəyir. Güclü, hamısı güclü dəstək olsun. Güclü dəstəkdirlər bu dəqiqə. Eşq olsun. Güclərin əz gələrsən. Sağ olun, Allah razı olsun. Emin hədəfli oğlandı, uğurlar əzim. Sağ olun, mən. Uğurlar, yaxşı öyrən ha, yaxşı. Döyüşçü olub ha bu da. Kəşfiyyatçı olub, döyüşçü olub. Uğurlar sənə. Sağ olun. Gözəl doktorumuz Seyfəddin Əsəd. Mənim əziz doktorum, üzü nurlu doktorum. Necəsiniz? Nə var, nə yox? Buyurun, eşdirik sizi əzizim. Koronavirus bugün gündə dünyanı çənginə götürüb, dünyanı başına götürüb. Bilirsiniz ki, hər gün yuxudan dururuq, salamlaşırıq, onunla bununla bir də görürük deyirlər ki, İnstagrama girəndə baxırıq ki, filan kəs dünyasını dəyişdi. Nədən? Koronavirusdan. Bu bir bəladır da, elə bir bəladır ki, bunu Bilqeysin Allah evini yıxsın. O yayıb da deyəsən bunu, deyəsən. Yox, Bilqey. Deyirlər o yayıb. Yox, o yaymayıb, ancaq yaranmasında təbii ki, onun da rolu var. Texnologiyanın rolu var. Ancaq, Namiq müəllim, çox gözəl bir mövzuya toxundunuz. Bu gün hər dəfə qeyd edilir. Azərbaycanın çox qiymətli ziyalılarını, vəkillərini, həkimlərini, incə sənət adamlarını, sənət adamlarını, yazarlarını aparır və hansı ki, onların birinin formalaşması üçün 10 illərlə vaxt sərf olub. Bugün mən onların çox zaman keçdikcə koronavirus haqqında məlumatımız artır və bu son vaxtlarda ən çox insanlarda özə keçirən adamlar xeylisini bilir. İl adam var ki, onlarda rast gələn forma heç kimdə olmayıb. Heç kimdə olmayıb, Cavanşir müəllim bu işi mükəmməl bilir ki, çünki adamlarla müşahidə edirsən, soruşursan. Yəni, bu dəqiqə oradan müalicə alınan adamların əksəriyyətinin bir şikayəti var. Tərləmə məni öldürür, tərləyirəm. Niyə tərləyirəm? Yəni, o adamlar üçün məlumat verirəm ki, bu koronavirusun əllə qədər olan tərləmədir. Sağalıb, gəlib evə və analiz məhdudur. Tərləndə yaxşıdır, pisdir? Yox, orada mütləq qan durulmalıdır. Qan qatı olur deyən o tərcəmə gedir. Biz indi müşahidə aparırıq. Həmin insanlara zəli qoyuruq. Zəli qoyulanın kimi qan durulur və tərləmə kəsir. Və 6 ayda infarkt ola bilməz. Hə, yox, infarkt, insult ola bilməz 6 ay müddətində. Və bu gün də koronavirus hər dəfə deyirik. Deyir, mən getdim, yatdım filan yerdə və müalicə aldım, gəldim evə. Evə gələndən 10 gün sonra, 1 ay sonra qəflətən dünyasını dəyişdi. Orada da yenə səbəb o həmin trombun əmələ gəlməsi damarda və o da ya nəticədə ürək əzələsinin infarktı, ya beyin toxumasının infarktı xəstəni mənfi eləyir. Ona görə də hər dəfə, hər zaman deyirik ki, burada ölüm faizi olmamalıdır. Ölüm faizini vermək məsuliyyətsiz insanların xüsusilə də xəstəliyi gecikdirmənin nəticəsində olur və yaxud öz-özünü evdə müalicə eləyənlər. İndi rəqəmlər deyilir bugün ki, bu qədər 1000 adam, ya 100 adam yoluxu, belə deyil. Əksəriyyət adamlar ya xəbəri olmur, xəbəri olanda gizlədir və analiz vermirlər, yoxlatmırlar. Yəni, bu böyük bir rəqəmdir. Ona görə də mən bir həkim kimi xahiş elərdim,
mütləq mənada ilkin simptomunu hiss edən kimi deməsin ki, mən soyuqlamışam, bu soyuqlamadır və vaxtı itirməsin. Mütləq həkimlə, məsələn, bir kəlmə deyən kimi belimdə ağrı hiss edirəm, kürəyimdə, boynumda deyirəm koronavirusdur. Bir kəlmə deyən... Öldürürsünüz da onu tiridirsiniz. Bəli? Tiridir öldürürsünüz. Yox, öldürmür. Onlar hamısı yaşayırlar. Bilirəm, niyə yaşayırlar? Vaxtında müraciət edirlər. Və yaxud deyir ki, soyuq su içdim, temperaturum oldu, sonra keçdi. Və yaxud halsızam, və yaxud tərləyirəm, və yaxud da ki, əsəblərim gərgindir. Yəni, müxtəlif formalarda kim dadı iyi qoxunu itirir və o adamlarda nisbətən ucuz keçir, nəinki onu itirməyən adamlarda. Ona görə də mənim sizə məsləhətim budur ki, burada ölüm faizi əksərən 15%, 20% buzlu şüşə sindromu üstə düşürsə 80-85% tromb nəticəsindədir ölümün göz faizi. Ona görə mütləq qanı duruldun, qanı durultmanın ən yüksək vasitəsi zəhli və arı ilə müalicədir. Çünki arının zəhərində də yenə hiridun fermenti var. Baxmayaraq ki, zəhərdən çox azdır. Ancaq onun müddəti daha uzun gedir. Ona görə də hiridoterapiya, yəni zəhli ilə müalicəyi tövsiyə edirəm. Bir də dediyim ki, bugün müxtəlif formada ağırlaşmalar qalan, tərrəməsi olan adamlar, halsızlıq olan, son vaxtlar, lap son vaxtlar əsəb sistemini pozur. Adamlarla söhbət edirsən, görürsən, o adam deyil. Ailədə gərginlik yaradır, cəmiyyətdə özü üçün yuxusu pozulur, danışığında, belə... Bir bəladır da, bir bəladır. Fobiya, qorxu qalır, ona görə də mütləq həkim nəzərətində olmalıdırlar, qeyri-adilik varsa və dediyim kimi, ən azı təbii üsulları var. Burada bizim propolisimiz var. Hər zaman deyirik, təbii antibiotikdir. Daimi qəbul edin və bütün növ xəstəliklərdə heç vaxt göbələk verməyən bir təbii antibiotikdir. Və eyni zamanda təbii ki, arı bal məhsullarından istifadə edin və bizim burada çox gözəl bir mərhəmimiz var. Hər zaman deyirik, bu məcun immuniteti qaldırır, cinsi gücü artırır və qan dövranını sürətləndirir, yaxşılaşdırır və bir mənalı şəkildə xəstəliyə dözümlük yaradır. Başqa bir mərhəmimizdə isə üzdə olan səpkiləri, ləkələri, qırışları düzəltmək üçün arı südü kremidir. Və qısaca demək üçün, deyirəm belə, bir başqa mərhəmimizdə varikoz damar xəstəliklərində geniş şəkildə istifadə edirik, eyni zamanda babasir xəstəliyində. Və təbii ki, sonda, bilirəm, yarışma günüdür, mənim vaxt az olmalıdır. Sonda isə deyirəm ki, isə bir daha təşəkkür edirəm bu gözəl münsiflər heyətinə, iştirakçılara təşəkkür edirəm və deyirəm ki, Allahın verdiyi ömrü sağlam və mənalı yaşayın. Təşəkkürümü bildirəm Seyfəddin Əsəd. Alqışdaq da bizim doktorlarımızı. Seyfəddin həkim başda olmalı. Bütün doktorlarımızı alqışdaq. Allah sizlərə can sağlığı versin. Allah sizləri qorusun. Siz dəyərli həkimlərimiz. Bugün mən biraz səhətimdə bir balaca problem var idi. Getdim dəmir yol xəstəxanasına. Hansı ki bir yumurvari bir soyuqlamam var idi. İlqar Alışov da salamlayıram. O da bizim dəyərli dostumuzdur. Hansı ki orada həkimlər, bəzi həkimlər deyir ki, Namıq müəllim, sən eşitdiyim həkimlərdən narazısınız. Deyirim, yox, mən həkimlərdən nəyə narazıyam ki? Həkimlərim, mən qeyri-peşəkar həkimlərdən narazıyam. Qeyri-peşəkar aşıqlardan narazıyam. Yəni, sənətinin peşəkarı olan, istər həkim olsun, istər bəstəkar olsun, müğənnə olsun, aşıq olsun, bunlara can qurban. Və siz də dəyəri həkimmişsiniz. Allah sizləri qorusun. Premium klinikasında çalışır bizim dəyəri doktorumuz. Efir boyu əlaqə nümrələri gedir. 050-635-0422, 055-250-1080, 070-236-1111. YouTube-da, Facebook-da, hər yerdə var. Seyfəddin Əsəd yazsa. Məşallah olsun. Mən dedim, siz artıq bir milyonların tanıdığı, sevdiyi bir həkimsiniz. Rəla xanım, siz nə deyirsiniz? Oğlum, bayaqdan baxıram, sakitlənəcə baxırsınız, dağlar qıza. Hər vaxtınız xeyri olsun. Doğrudan da Seyfəddin həkim yaxşı həkimdir. Yaxşı həkimlərimiz var. Ən başlıca üzü nurlu insandır. Sağ olun. Mən əvvəl elə bildim ki, o bizim ellidir. Ellidir da bu qərb, Gəncəbasar, qərb sonrası. İlk dəfə onun yanına gedəndə. Ancaq ki, Azərbaycanımızdır, hamısı Azərbaycanımız var. Canımız qurban, balamıza qurban olum. Allah sizləri qorusun, əskər balamız. Ordumuz Allah qorusun, xalqımız Allah qorusun. Həkimlərdən danış, Fəxriyə xanım da səs həkimidir. Mən də biraz gördüm, səsimdə bir problem var, getdim. Analiz götürdü mənlə, COVID-ə qarşı, şükür Allaha negativ dedim, qorxdum da, dedim, cəmaatın içinə gedirəm, ola bilər. Yəni, baxdı mənə, müalicə aldım, elə bil ki, iki günə yaxşıyam, şükür Allaha. Yəni, yaxşı həkimlərimizi Allah qorusun, yaxşı aşıqlarımıza
başta Aşıq Fərhad olmağını Allah korusun. Yaxşı xanəndələrimizə, harada yaxşımız varsa Allah korusun. Yaxşı olmayanda çalışsın, yaxşı olsun, yaxşı öyrənsin. Bəli. Öyrənsin. Allah səni də korusun. Yaxşı jurnalistlərimizi. Bax bu xanım hər bəli. Zaman görürəm ki, əskərlərimizdən, qazilərimizdən Raziya xanım yazır, işıqlandırır. Eşq olsun sizə. Belə bəli. Lazımdır. Yoxsa bəzi dırnaq arası səhifələr, o bir sən necədir? Bunları görəndə elə bir sən necədir? Düşmənimi görürəm də. Təsəvvür et ki, gedir 7-8 il bundan qabaq səhifə qaldırırlar da. O girirsən altından bir sən onlara nə deyirəm? Deyirəm ki, Bəhman, nə əlaqə, söyüş nə lazım? Əlinə biz götür. Biz qayış nə lazım? Ulağı da oğluna xahiş nə lazım? Dədəsinə qanı, özünə qanı. Elə bir sözdə deyirəm ki, ona şeirlə də təbii ki, onu mən söyəsi deyirəm ki, Bəhman Vətən oğlunun şeirlə, Suzayətin şeirlə deyirəm, gündə 100 yol kişmiş versən ulağa, heykələr, kökələr nər ola bilməz. Hər yetən avarə, hər yetən gedə İgid ola bilməz, nər ola bilməz. Sonra Azafın Mikayənin şeirini deyirəm ki, alçaq olma bu 5 günlük dünyada, Nəsimi tək soysan da kişi ol. Babək əki doğrasalar ətini, öz qanına yulsan da kişi ol. Elə şeirə deyirəm, görürəm ki, bunda nə kişilik var, nə bir şey var. Bunların çoxu vətən xainidir. Başa düşdünüz necədir? Girirlər orada ancaq bu boyda bizim inkişafımızı, bu boyda bizim qələbəmizi. Bunlardan yazmırlar. Qazilərimizi, əskərlərimizi. Bunlardan yazın da. Bunlardan yazmırlar. Gedirlər ancaq negativ nəsə şeylər axtarırlar. Yaxşı ki, siz kimi gözəl jurnalistlərimiz var, medikçilərimiz var. Əsr peşəkar jurnalistlərimizi öpürəm. Allah sizləri var eləsin. Çox sağ olun. Mən üzr istəyirəm, bir haşiyə çıxaq. Sosial şəbəkədə həkimimiz çox doğru buyurdu. Hansısa bir səhətində problem hiss edəndə ən çox sosial şəbəkədən paylaşırlar. Və sosial şəbəkədən o qədər məsləhət verənlər var. Gedin siz falan adlı dərmanı alın, falan nəsə bir preparat onu istifadə eləyin. Yəni bu qeyri peşəkarlardan belə bir şey, yəni eşidib onu istifadə etmək daha da səhhəti ağırlaşdırır. Ona görə də həkimlərimizə müraciət edeyim. Mən efir vasitəsilə bildirmək istəyirəm. Səhhətimizdə hər hansı bir problem olarsa, bizim çox savadlı həkimlərimiz bəli, var. Efirlərdə nə görürük, belə də izləyirik. Bizim özəl klinikalarda, dövlət xəstəxanalarımızda və düzdür, heç kəs səhhətindən, sağlığından sığortalanmayıb, amma özümüz də öz həkimimiz olmalıyıq. Ən əsası o bayaq pisliklərdən danışır. Pisliklərdən uzaq olmalıyıq. Öz ruhumuzu, öz beynimizi, düşüncəmizi tərtəmiz saxlamalıyıq və sağlığımızı da qorumalıyıq. Sağlığımız da əsasən təbii bitkilərdən. Mən evdə çox istifadə edirəm. Baldır, doşabdır, bilmirəm. İndi soruşsan heç bəzi yeni yetimlər doşab nədir bilmirlər. Amma yəni belə, bəli, bəhməz, bəkməz deyirlər, bəli. İstifadə etmək lazım və dəyərli məsləhətlər almaq lazım. Hər eşidiləni, hər eşidəni etmək lazım. Raziya xanım, üzr istəyirəm, bir sətərdir. Məsləhət pulla deyil axı. O pulla olsa verməzdilər. Havayı da deyir, hər kəsin öz məsləhətini verir. Onlar da yarımsız, yarayı bilməyiniz. Bilirsiniz, mən çox adamı çətinliyə, pisliyə doğru, ağırlaşdırmağa doğru aparan məsləhət. Həlbəttə peşəkar, Səhfəddin doktora yaxınlaşmaq lazımdır. Hər orqanizmin başqa-başqa, yəni fərqli xüsusiyyətləri var. Hər orqanizm eyni dərmanı qəbul edə bilməz. Təşəkkür edirəm. Başını sərin, vaxtında yemək ye, düşünmə dərin. Yəni insan mütləq o deyilən qaydalarla və vaxt var idi. Bu gün də elə şüar da var. İnsan elə bilir ki, çox yemək insanı güclü eləyir, immunitet eləyir. Əksinə bu az qalmaq qədər, az qalmaq qədər insanı. Bax mən özüm üzr istəyirəm. Xəstələnəndə mənim iştahım artır. Bir əsəbləşəndə bir də xəstələnəndə. Vallahi bilmən nədir. Bir Rahim Məmmədovun fikri. Vallahi billah. Bax xəstələnir amma. Adam var deyir ki, ağzımın dadı qaçdı. Deyirəm iyi bilmirəm. İyi də bilirəm ağzımın dadı da. Daha da 2 qat olur. Bir də ki şeydə əsəbləşəndə. 100 qram yeyəcəm deyirəm 1 kilo. Həmişə belə qal. Belə qal. Belə qal, belə qal. Belə beləcə heç dəyişmir. O yeməyin qabağında yerə çox olur. Deyir, Zəlim xan, dağlara təpə gülməyə, qaya parçalara daş tökülməyə. Ay, Rahim Əlim, zərər yoxdur. Başa qar yaxsa da bel bükülməyə. Bax, belə qozalasan qozalandır. Belə qal. Yaxşı. Görəyin də Orxan nə deyir? Ay, Orxan, gəl görək bura. Orxan Nağıyev, bizim dostumuz, saç üzrə mütəxəssis. Bəxtəfərin maşallah saçlarına bax, amma mən yetimdə, Cavanşir müəllimlə məndə biz saç qalmayıb ki, biz yetimdə, gəl görün bura. Mən də hər kəsi salamlayıram, burada oturan bütün qonaqlarımıza, televiziyaya qarşıdan bizi izləyən hər kəsi. Saç üzrə müalicələrdə necə ki, misal üçün Seyfəddin doktorun ümumiyyətcə işi ilə biraz maraq, özüm də yaxından maraqlandım sizin verilişdən sonra. Həqiqdən də təbii müalicələr daha çox effekt verir, nəinki, belə deyək, iynə, dərman və yaxud da ki, kimyəvi əlavəli olan bir preparatlar. Çünki baxır, nədə, necə müalicə lazımdır. Əgərlərin biz bugünkü gün saç müalicə ediriksə, çox insanlar, misal üçün, niyə, çox həkimlərin yanaşması niyə səhvdir? Çünki bunlar daxildən
lazım olan olmayan bütün preparatları bizim bu insanlara yazırlar. Amma sırf saçın kökü hansı ki bərpa olunmalıdırsa, orada olan xüsusi fazalar... Orxan danışdıqsa, sözünü kəsirəm, subaysan? Subayam. Toyunda. Orxan danışdıqsa dostlar, əlaqə nömrəsi gedir, siz də yazın 070-223-26-29. İndi buyur. Və ona görə də bizim sırf müalicəmizdə, biz sırf kökləri bərpa etdiyimizə görə şükür çox yaxşı nəticələr əldə edirik və hətta belə deyim, çox yerlərdə müalicə alan insanlar bizdə yaxınlaşıb və son nəticəni bizdə alırlar. Maşallah olsun. Mənə də söz verib ki, 6 aya sənin 2 dənə 3 dənə deyir tük var. İndi deyir o biraz soxalsın, sonra arvad dalanda deyir arvad saçını zadı yollar səni. İndidən deyir çeyrətə biraz soxal saçını. Mən görək də indi dedim. Biraz hələ bir həftədir. Hələ bir həftədir. Yəni ki, müşahidə edirik. Olmaz. Biraz sonra qoy bir ayımız tamam olsun. Bir aydan sonra görəsiz ki, bax Namıqın şəvə saçları. Bəh, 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 bəh. Onu inşallah 6-ya qədər görəcəksiniz. İnşallah. Siz də bizim hansı ki Orxan Nağıyev, bizim saç sürə mütəxəssis, Tovuzlu balası bizim dostumuz 070-223-26-29. Götürün, yazın, hasta suallarınız varsa gəlin, hansı ki o gedib o nə bilim saç əkdirməkdənsə elə 3000 5000 pul xərcləməkdənsə elə bir 200 manat 300 manat xərcləsə Cavanşir müəllim. Məsləhət görürəm. Sizə də məsləhət görürəm. Bəli, bəli. Qoy sənə baxım bir 2 ay sonra. Yaxşı. İnşallah uğurlar istəyirəm. Buyur əyləş. Reklamlar dostlar, reklamlardan sonra bizim kiş traksiyamız var, onları da dinləyəcəyik. Reklamlar. Bəli dostlar, bizim iştirakçımız kimdir? Əlövsət Zəngilanlı. Görək Əlövsət, buyur sən də tamaşaçıları salamla və səsdəki sənə dəstək olsun. Sən bugün düeldəsən. Bir əlində o mikrofonu saxla, bir əlində bunu. Buyur. Bəli, buradan hər kəs salamlayıram. Naxmələm, sizi salamlayıram. Əlövsət. Dəyərli müsiflərimizi salamlayıram. Musiqiçilərimizi salamlayıram. Və məni bu sənətə yönəldən Allahverdiyeva Amaliyyə müəlliməyə təşəkkürümü bildirirəm. Və mənim üzərimdə əziyyəti olan Nəcəfov Vüqar müəllimindən təşəkkürümü bildirirəm. Və hər birindən ayrı-ayrıqda dəstək gözləyirəm, səs gözləyirəm. Və Zəncilanın stansı Akara kəndindən dəstək gözləyirəm. Bəli, dəyərli qohumlarımdan da Habil Vəliyev və Surxay Əliyevdən dəstək gözləyirəm. Surxay Əliyev, Habil Vəliyev. Bunlar mənim qardaşlarımdır, dəstlarımdır. Onların adını çəkirsən, onlar bölgədən olanlar da, hər kisi. Surxay Əliyev, məşallah, mətbuatda öz dəst xətti var. Habilin də məşallah, öz yerində. Yəni, yaqın ki, onlar sənə dəstək olarlar. Dəstək olun da, yəni, dostluq öz yerində amma bu SMS yarışmasıdır. Xahiş edirəm, dəstək olun. Gəlsin. Olsaydı əsəri nağlayı əfqanımızın yən Olsaydı əsəri Nağlayı əfxanımızın yən Yenə bir rəhmi gələrdi Bizə cananımızın Ağlarıq süb açılınca gecələr köyündə Ağlarıq Ağlarıq süb açılınca gecələr köyündə Üzücüsün Bizə bəlkə məhitabanımızın aydad, aydad Ay, aman ey Nəzr eyləmişəm sən kimi bir yarım olaydı Görüm qara xalın, o mənim karım olaydı
Nəzr eyləmişəm sən kimi bir yarım olaydı. Görüm qara xalın o mənim karım olaydı. Nəzr eyləmişəm könlümü zülfündən alan gün. Qurban eləyən gönçe yetiş mindəki xala. Olmaz belə qamət, belə qərdam, belə sinə. Olmaz belə qamət, belə qərdam, belə sinə. Bəh, bəh, nə deyim şükrü Xudanın kərəminə. Bəh, bəh, nə deyim şükrü Xudanın kərəminə. La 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 la. Bəli, gözəl. Gözəl bir mahnıdır. Bunun kesit dövrüdür. Da bilirsiniz, çox hündürdən oxumaq neçə yaşın var? 17-dir. Yəni bu dövrdə elə belə bəmlə oxumalıdır, amma bir damcı da nəsə ora var. Buyurun. Buyurun. Cavanşir mənim ürəyim doludur. Mənim balam. Bu dünya ilə oynama. Birisi o içəri üşək oxursan əvvəlini girir. Onu əvvəlinə bax da. Da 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 ya da da. Belə bir yine ağayana bu əsərdir bu. Yəni ki bu oyun oyuncaq deyil. Düz-düz arşır müəllim. Ona görə də bunu biraz belə barmaq arası baxmaq olmaz. Adın belə sambalı səsə olsun. Səsin ona imkan verir. Yəni ki ağayanalıq var səsində. Amma ifadə də olmalıdır axı özünü göstərməlidir. Bax, Rauf müəllim dedi, düz deyir. Tanazi bayaq seçəndə oxumamış reklam fasiləsində dedim ki, hardan oxuyacaqsan? Sənin çıxışın SMS-ə bağlıdır. Yaxşı oxusan, tanımayan adam da sənə SMS göndərəcək. Onu deyir. Üzərində işte. Onu ver mənə. SMS sözü gələcək. Yaxşı. Biraz üzərində sarış yaxşı olsun. Çünki mən deyim, hamımız istəyirik ki, yaxşı olsun. Düz demirəm, Rəhə xanım? Yaxşıdır, səhniyə yaraşır. Keçid dövrüdür, inşallah yaxşı olar. Bəm də da ona görə deyirlər, yani zilin götürməliydin. Gözəl olar inşallah. Ümumiyyətcə, bugünkü iştirakçıların hamısına mən 2 verirəm. Bugün mənim ürəyimcə olmadı bunların oxumağa. 2, yox, bir balaca artırdı. 3 verim. 3 yaxşı, 3 yaxşı. Hə, gəl görüm. Gəl görüm, ay Orxan. Zəhvurub deyirlər ki, sənə deyir ki, soruşurlar ki, neçə aya bu proses gedir? Belə deyim, minimal 3 aydır, maksimal 6 ay. Dostlar, oxuma prosesindən getmir. Ha, yəni saz çəkək, yaxından çək qardaş. Söhbət saz çəkmək prosesindən gedir. Ha, elə bir oxumağa gərək elə ömrünün axırına qədər oxuyasan. Keçsə o da adamlar var ki, oxumaq, qəbir evinəsən oxumaq. Nə qədər oxusan da elə yenə deyirsən ki, öyrənməliyəm, hələ azdır. Söhbət saz üzrə mütəxəssis Orxan görək nə deyir. Aldı görək sazı nə dedi. Buyur. Deməli, müalicə müddəti minimal 3, maksimal 6 aydır adi saç tökülməsi və bərpasında. Burada əlbəttə ki, saçın tökülmə dərəcəsi, yaş və digər amillər, yəni onlar nəzərə alınır. Amma bir də alopeçiya və sebariya xəstəlikləri var. Məsəl üçün, alopeçiya ocaqlı tökülmədirlər. Bəzən görürsü ki, ya saqqalda, ya saçda və yaxud da qaş kipri başlayır tökülməyə, ocaq şəklində hər tərəfdən başlayır tökülməyə. Onu da biz müalicə edirik və demək olar ki, yalnız biz müalicə edirik onu. Onun da müddəti maksimal 9 aya qədər gedir. Bunun başında Afiqin də, bunun da saç tökülməsi var. Yaş maksimal 45 yaşa gedərdi. İndi qardaşın yaşını bilmirəm. Ona baxıb, yəni ki... 42-də onda hələ. 3 il. Yəni, belə deyim də, yəni 40-45 yaş arası biraz müalicə gec gedə bilər. Çünki bu orqanizmdir. İstərsəməz cavan insanla, yəni ki, o yaşla çox fərq var. Siz bu, hansı ki o dərmanlar var da, nə bilim, bitkilərdən də, yoxsa nədən də olar, bax, bu məsəl üçün?
Mən də tərkibini öyrənmədən vurmuşam başıma. İndi qorxuram saçım zadım tökülsə onda. Tərkibi üstündə də qeyd olunub. Küncüt yağıdır, badam yağıdır, qoz yağıdır, vitamin A və mum. Qara mum deyilən bir yağ var. Hansı ki onun istehsalı yalnız bizim şirkətə məxsusdur və ən əsas da ki, yəni burada, yəni ki doza qara mumundur. Hansı ki əsas sat çıxarır. Bunu yəni bizdən başqa Azərbaycanda satan ikinci bir şirkət və yaxud da ki firma deyək ki yoxdur. Bu isə şampundur. Şampun da ki sırf biz tərəfdən hazırlanır. Təbii sabunlardan tərkibinə vitaminlər əlavə olunur. 070 223 26 29 Orxan Nağıyevə müraciət edə bilərsən. Bəli, müraciət edə bilərlər. Uğurlar sənə əzizim. Sağ olun. Buyur əyləş. Hə, Raziyə xanım. Tökülürsüz. Xanımlarda da olur da, xanımlarda da. Saç çox qalındır, onu demək istəyirəm. Tökmək istəyirsən, hə, saçlara nəyini saç, edir? Saç, qalındır, saçım deyib, biraz onu nazar etmək istəyirsən, hə? Bəli, mən saçlarıma çox xüsusiqulluq edirəm. Bizim deyirsən, gənc dostumuz çox düzgün buyurdu. İndi hər şampunları alırlar, istifadə edirlər. Yəqin ki, oxumaq lazım. Yağlı saçlar üçün, quru saçlar üçün hansı istifadə etmək lazım. Bir də 45 yaşdan sonra deyirsiniz, bu ümidləri kəsməyək. Tabi kişilərdə daha çox başlayır bu. Yəni, onların ən azından o tökülən saçları bərpa eləyə, qalanlar da tökülməsin. Belə bir şey deyim sizə, yəni ki, 45 yaşdan sonra, yəni ki, biz zəmanət vermirik. Çünki orqanizm artıq özünü, belə deyim də, yəni ki, bərpa etmək gücündə, yəni ki, gənc yaşdan o 45 yaşda biraz fərq var. Elə var ki, keçəli də kişilərə yaraşır. Var, elə insanlar da var. Elələri var ki, yaraşır ona. Namik məmin, narahat olmayın. Yox, narahat deyirəm. Namik bəydə saç olacaq. Olacaq. Deyəmişsən, bax, inan Allaha, hər gün saz alıb əlimə, səni bilsən nə edəcəm. Da sazla deyəcəm, ha. Belə deyə bilməsəm də sazla deyəcəm. Aşıq gördüyünü çağırar da, aşıq İnşallah yaxşı olar. Yaxşı olar. Bir iştirakçımız da var. O Tahirə Yusif qızıdır. Yusif qızı artıq bu nənədir, nənə. Can ay nənə, gəl. Bu illərdir oxuyan bir sənətçidir. Bu gün də yarışmamızdadır. Görək, baxmayaraq ki, SMS-i yox, tamam olsun da nənə xətinə deyim olmaz ki. Salamlayıram, eybi yoxdur. Qoy mənim SMS-im olmasın. Bu da bir bəhanədir. Bu ulduzum ki, gəlmişəm, oxuyuram da. Bu da bir şərəfətdir. Eşq olsun, eşq olsun. Salamlayıram. Abi, gəlirlər, məni ziyana salırlar, deyirlər, bu da bir bahadır. Allah onun canını sağ eləsin, ay Cavanşir müəllim. Sağ olsun ki, elə böyük, kiçik, hamıya dəyər verir. Hə, o da var inşallah, o da var inşallah, Allah qoysa. Hər bir üzə can sağlığı arzulayıram. Dəyərli müsiflər var olsun. Cavanşir müəllimi gördüm, sevindim. Allah kömək olsun. Bizim Azərbaycanımızın doğrudan da dəyərli sənətçisidir. Və musiqiçilərimizi salamlayıram. Lider kanalının rəhbərliyinə minnətdarlığımı bildirirəm. Namik müəllim, sizə can sağlığı, var uzun ömür. Yəni, hər birimizə can sağlığı arzulayıram. Hörmətli Qazi balamızı salamlayıram. Əskərimizi. Allah can sağlığı versin. Onun timsalında bütün Azərbaycan ordusuna can sağlığı arzulayıram. Allaha şükür, möhkəm də həkimlərimizi salamlayıram. Və bir balaca şeir deyib sonra mahnı oxuyacaq. Vaxtı var. Həkimlərə. Deyir, həkim də xoş bu dünyada. Bəli. Amma heç birinin sənəti unudulmasın. Amma bu dünyada kaş ki bir arzum var ki, həkimə möhtac olmasın. Bəh, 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 bəh. Həkimə möhtac olmasın. Yəni, yaxşı mənada möhtac olmayan, müraciət eləyək. Buyur. Deməli, Namik müəllim, mən bu dünən yox sırağı gün internetdən bir şəhidin yazdığı bacısına balaca bir buyur. Qəzəl götürdüm. İstəyirəm ona buyur. Bir vaxtımız azdır, buyur. Yazıram ki, evinəsən, burda qiyamətdir bacım. Duracaqsa ayan yerimiz, bəlkə şəhadətdir bacım. Öpürəm, qəddi bükülmüş atamın tellərini, dey ki, onun çox uzaqlarda səlamətdir bacım. Qoyan amanlamasın, halıma düşmən sevinər. Qoyan amanlamasın, halıma düşmən sevinər. Məni tapşırsan Hüseynə, bu kifayətdir bacım. Aman, aman, aman. Əzizim, mən ay, kim sevməsən öz yurduma, bu dünyada naçar gedər.
Bahri şairimiz, musiqisi Bəhrəm Nəsibovay. Yağış yağar dağlar üstə, şamamalar dağlar üstə. Gözəl, gözəl Tahirə xanım, gözəl oxudunuz. Nənə demişkən arz edirəm ki, mən də baba olum. Can. Allah Allah o günü hər birimizə nəsib eləsin. Bir dələm var, oğluma da inşallah toy eləyəcəm. İnşallah. Bir üzr istəyirəm. Aynı onu mənim ad günümdür. Təbrik edirəm. Məni sevənlərdən səs istəyirəm. Verməsələr də sağ olsun, dəstək olsunlar. Eybi yoxdur. Təşəkkür, təşəkkür edirəm. Mən bir şey qeyd etmək istərdim bu mahnı. Məxsus olaraq bizim gözəl sənətkarımız, xanım sənətkarımız, xanəndəmiz Bəsti Sevdiyev üçün yazılıb. Məxsus olaraq bu mahnını rəhmətli Bəhram Nəsibov ona təqdim oldu. İlk ifaçısı da mən onda Azərbaycan televiziyasında işləyirdim. Və ilk dəfə bunu Bəsti xanım Sevdiyev ifa edib bunu. Allah Nəbi Məlimə də rəhmət eləsin bizim böyük şairimiz. Və Bəsti xanımı da buradan salamlayıram. Ona can sağlığı arzulayım. Bəsti xanım tarixə düşüb ki? Bəli, məxsus onun üçün yazılıb. Bəsti Sevdiyev üçün ilk dəfə. Yeni il gecəsi idi. Özdəki Kamançayran oxumuşdu. 9 dəqiqə idi. Ayda 9 dəqiqə mana var. Biraz da ona biz bir yerdə çəkilirdik. Mən də buradan Bəsti xanımı salamlayıram. Doğrudan da bu mahnı ona aiddir. Bəli. Əziz dostlar, sənin ulduzun yarışmamız artıq bu yarışmamızı yekunlaşdırmağa doğru gedirik. Gözəl səs olan müğənni, sizdən çox xahiş edirəm. Bak, görürsünüz, burada bizim üç gözəl münsibimiz əyləşir. Məsələn, doktorumuz da buradadır, Raziyə xanım da buradadır, Semiz xanım da qonağımızdır. Və doktor Orxan dostlarımız, əskərin. Sizdən çox xahiş edirəm ki, bak, bu xanımın SMS-i az da olsa, amma düşündürə bildi da bizi, oxudu da. Belə yaxşı oxuyanlar müraciət eləsinlər. Oxuya bilmişsə, gedin başqa işlərlə məşğul olun. Zarafasız deyil, bu sənəti körləməyin. Bu sənəti, bilirsiniz necədir, mən ərindən boşanan Allah rəhmət eləsin, Habil Əliyevi, gedir müğənnə olur, şair olur. Bura güt, başqa işlə məşğul oldu. Ha. Qızlar var, müğənnələr var. Da, bir də mənlə danışam, Namik canım, hə, nə olur. İstəyirəm müğənnə olam. Abalam, sən nə oxuyursan? Deyir, studiyanın canı sağ olsun. Gedib orada bir dənə mahnı yazdıracam, mən neyinəcəm, nə qarəcəm. Ama belə olmur, deyil. Sən, həqiqi mənada bu sənət çətin sənətdir. Bu sənətin fonoqrama heç lazım deyil. Bax canlı Tahirə xanım oxudu gözəl. Yox, adamada... yox. Bax məsələn Sevinç xanım mənim verişimdə dəfələrcə gəlib oxuyub, canlı oxuyub. Yox, bəli, var. Sevinç çünki xanım... şeiri var. Bu sənətdə yoğurluq da başa düşürsən. Yarışmadan deyirəm Namik müəllim. Hə, amma ki biri də var ki yalandan elə deyir ki mən gəlib müğənnə olacağam. Yəni istedadı yoxdur. Gözəl səsi olan müğənnələrimiz, musiqiçilərimiz, aşıqlarımız, bədii qiraətçilərimiz, aktyorlarımız, saz, tar, harmon, sintez, klarnet. İndi bu yeni yarışmamıza, 13 yarışmamıza gözəl klarnet ifaçıları var. Onları da qoşmuşam. Skripka ifaçıları var. Onları da qoşmuşam. Ki, çünki qoy rəngarəng olsun. Da, ilham oxuyası deyir ki, qoy gözəl, məsələn, elə bir musiqi var ki, onu dinləyirsən, virtuoz deyirsən, insanın ruhu dincəlir. Bu da var. Düz demirəm, Rav müəllim. Sən hər şeyi düz deyirsən. Çünki sənət adamsan. Ürəyin də var. Ürəyin olmasa, vallahi keçərsən üstündən. Kimi ki ürəyindəki o sarı sim var. Bax, bayaqlar bir dənə sazı bir kinə dıng-dıng elədin. Bu adama bir sən nə ləzzət elədi. Vallahi bütün elə ifalara dəydi o. Var o. Sevədin doktor, məndə bilirsiniz ki, zob xəstəliyi var idi. Zob məndə bu keçən il hamı ilə dalaşırdım. Gəlirdim bura kameramanla, Allah can sağlığı versin. Ona bir buna. Amma bu zob xəstəliyini bu kişi sağaldır. Allah can sağlığı versin. Sağ olun, o qurbağa var, ey canım ay qurbağa. Onu bəlkə bir gün bir kaba verliyim onu. Gətirəcəm əvvəlcə, bax, xoşuna gəlsə qurban. Nar müəllim, bu ümumiyyətlə yadda saxlayaq ki, min dərdin, min bir dərmanını Allah təbiətdə insanlara verib. Və gözümüzün qabağında çox böyük bir
tutaq ki, Osmanlı imperiyasında baxırıq kinolara. Və möhtəşəm kinoların Dirçəli şəhər Turul kinosunda hansı ki, bu gün də bizdə AzTV-də göstərilir. Möhtəşəmdir. Yəni ona baxandan sonra adam nə ölümdən qorxur, nə hər şeyə başqa cür baxırsan. Və təbii ki, o top qapısından mən o resepləri almaq üçün, mən resepləri, yəni vermirlər, satmırlar. Çox bir çətinliklə, təsəvvürlə yaralanıb, minlərlə adam yaralanıb, can verir, gətirirlər və onu təbii yollarla, o məlhəmlərlə, hərəsini bir cürə görürsən, qısa müddətdə bərpa olur. Hansı ki, bugün ona çox böyük, məşhur klinikalar günlərlə əziyyət çəkirlər, əzab çəkirlər, birdən-birə 15-20 adam yığışır, oksigen verinə verir. Yəni, bu var. Bir gün də hamı bilir ki, tutaq ki, mədəsində bunun köpü varsa, turşulu çoxdursa, bağa yarpağı yiyən kimi, ya şirəsini içən kimi, ya aloe şirəsini içən kimi onu qaydaya salacaq. Məsələn, aloe da, bağa yarpağı da mədə yarasını sağaldır, qastriti sağaldır, eroziyanı sağaldır. Eyni zamanda harada iltihab var, onu götürürsən, ya yara var, üstünə qoyursan, onu sağaldır. Maldil deyilən bir tikanlı bitki var. Harada yara var, çirk var, o dağda bilmirsən, sən ortasından kəsirsən, üstünə qoyursan, bir gecədə o çibanı dağıdır. Allahın möcüzələri təbii Allah, yani, ona görə də o sözünüzə qüvvət, yəni bu gün qurbağa ilə müalicə zobun bütün növ xəstəliklərində əzbəklidir. Gözəl doktor, mən bunun canlı şahidiyəm. 40 gün getdim, o qədər çəkər də 35-40 gün. Təsəvvür et ki, boğazımdan qurbağa çıxırdı, Allahımız haqqında belə bağlıydı təbii ki. Ama qurbağanın altı bilsən nə gündə olurdu, ölürdü bəzi qurbağa. Bir 30 dənə qurbağa öldürmüşəm. Bağlayanda isə, bağlayanda gözəl, belə güclü. Onun bir qansır olurdu, da nə var isə onu götürür. Da, bu da Allahın bir möcüzəsidir, Allah sizləri qorusun. Sağ olun, elə arı. Arı qədər güclü nə var? Baxın, zəli haqqında danışdıq. Qoymur infarkt olasan, insult olasan, trombola, qanı duru saxlayır, əhval yaxşılaşdırır, yuxunu dərinləşdirir, varikoz damarda o trompları əridir, babasildə 12 mi. Qan axma ilə olan adama zəli qoysan babasildə axmalıdır, qanı duruldur. O dəqiqə ağrını və qanı kəsir. Təşəkkür, doktor. Var ol, nəzim. Efir boyu doktorumuzun nümrəsi gedir. Müraciət edilən Allah yetirir bunu Azərbaycan xalqı üçün. Hər biriniz bəhrələnin. Gedib gərək iynə dərmanın sağın altına yıxılmaqdansa təbii üsullarla müalicə daha gözəldir. Əsgərimiz, mikrofonu verin Raziyə xanım. Allah sənə can sağlığı versin. Çox sağ olun, Vasif Nəsirov. Təşəkkür edirəm yenə dəvət elədiyiniz üçün. Ali baş komandamın söylədiyi kimi, eşq olsun Azərbaycan əsgərinə, yaşasın Azərbaycan. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Çox sağ olun. Allah qorusun səni. Çox sağ olun. Səhətin yaxşıdır da. Bəli. Eşq olsun sənə. Çox sağ olun. Və sənin timsalında bütün əskərlərimizi Allah qorusun. Mən hər efirdə prodüserə də tapşırıq vermişəm ki, verişimizdə qazilərimiz olsun, əskərlərimiz olsun, şəhidlərimizi tanıdaq xalqımız üçün. Çünki bu əsas birinci dərəcədə bunu etməliyik ki, o Bəhman necə vətən oğlunun şeiri var, deyir, min il bizdən sonra gələn nəvələr gəlmişik, getmişik, nə biləcəklər. Yadigar qalmasa onlara bizdən biz nələr etmişik. Bu qazilərimizi, bu döyüşçülərimizi xalqımız ictimaiyyət tanısın. Çox sağ olun. Var ol, əzim. Hə, dostlar, bax belə. İndi çox hörmətli müsiflərimiz. Üç nəfəri dinlədiniz. Biri Tahirə xanım, Emin Əl-Öysət. Bu üç nəfərdən kimə xal verirsiniz? Buyurun. Hamısına uğurlar diləyirəm, mən Tahirə xanıma xalımı verəcəm. Hə, əməkdaşlar, eşitdiniz da, Zabir. 50 xal Rəhlə xanımla gəldi Tahirə xanıma, yeri bazdıq elədi, eyb yoxdur. Zarafat edirəm da, qəbələ, qəbələ, yaxşı yox, bu sikəcək. Qəbələdən gəlinimiz qəbələ. Buyur, Canış müəllim. Elə mən də Tahirə xanıma 50 xal verirəm ona görə ki, Bəhram Nəsiboğluya Allah rəhmət eləsin, gözəl sözlərə gözəl də musiqi yazıb və yaxşı ifa etdiniz, çox sağ olun. Amma SMS mütləq gəlməlidir. Bir SMS olsun, yoxdur. Bir SMS. İnsan özü özünə bir səs vura bilər də yaqın ki, ən azından. Amma bir səs, ən azından. Hə, yox, bir SMS özü özünə vurmur. Bax, bunu mən neyiniyim? İndi mən xahiş edirəm qulaq asanlardan Nəbi Xəzrinin xətrinə, xalq şairinə. Artıq keçdir. Yox, Bəhram Nəsiboğlunun xətrinə, bir də ki, Tahirə xanımın xətrinə. Bir az səs göndərsin. Hə, insanlar var, bir dəqiqə vızı batırır. WhatsApp-la yığır, səni zəhv vurmuş. Kimdir ki, məsələ göndərir? İnsan özü-özünə dəstək olmalı, deyil Cavaşır müəllim. Allah sizi sağlasın. Adama Allah dəstək olsun. Mən də Tahirə xanım, əli sizə. Çünki əvvələ SMS-viz yoxdur. İkinci də ki, o
O ki şəhidlər haqqında mən misal üçün əsas ona. Hə, o çox kövlətdi biz elə. Əli xanımda gözləri doldu. Elə ona görə də. Yəni o elə bir gün Əli xalı o şəhid oradan gəldi. Biz vermədik o xalları, sizə oradan gəldi. Hə, mənim əzizim, doktorum. Başlıca da odur ki, axtarışla məşğuldur. Dedi, va, onu YouTube-dan götürmüşəm. Müğənni elə nə qədər axtarış da olsa gözəl olar. Mənim doktorum, bir təbii ki, simvolik olaraq da zəhmət olmasa, siz kimə xal verərdiniz? Hə, siz. Valla, qanuna qal. Əslində, müslərimiz xal verir, simvolik olaraq. Yo, simvolik, yəni ki, simvolik olaraq mən çox böyük sənətlərinə hörmət elədiyim və musiqini bilən, özünü bilən adam, bəli. Bir peşəkar olmayan adam dediyi həkimlikdən danışırsa, o yazıqdır, bədbəxtdir. Mən bu üç dənə böyük sənətkarın verdiyi kimi bəyəndiniz? Çıxa bilmərəm də bir mənalı şəkildə Almaz xanım, Tahirə xanım. Çox hörmətli jurnalistimiz, yazarımız, sizin qələminiz it olsun. Bizim dostumuz. Təşəkkür edirəm. Buyurun. Səs ifa baxımından Tahirə xanım, yəni illərin bu sənətdədir, illərdir öz sözünü yəqin ki deyib, yəni bu gün də çox gözəl ifalar dinlədi. Mən həmişə gənclərə dəstək olmuşam. Səs vermə şansım olsa Zəngilanlı Əlifşətə səs verərdim və bütün Zəngilanlıları Əlifşətə səs verməyə dəvət eləyirəm. Çağırıram, çağırış edirəm. Təşəkkürümü bildirirəm. Var ol. Sən təbii ki Sevinç xanım, siz oxuyanlardan kimi bəyəndiniz? Yəni xal verməz siz xal vermirsiniz, amma sadəcə olaraq fikrinizi bilmək istəyirəm. Valla Seyfədə doktorun qeyd elədiyi kimi böyük sənətkarların yanında aciz də adam deməyə ki kimi. Təbii ki üç, yəni, üç müsümüz var. Xalların xalıdır. Yəni sadəcə olaraq sizin kimi dəstəklədiyinizi bilmək istəyirik. Müslərimiz üç nəfərdir bizim. Gənclərə qalanda o birinci qızımız oxudu, balamız. Çox o, gözəl oxudu. Gözəl çox gözəl oxudu. Səsi doğrudan da ürəyə su kimi axırdı, bulaq kimi axırdı. Qaldı da ki, Tahirə xanım illərin bayaq Raziyə xanım qeyd elədiyi kimi. Bugün Tahirə xanımı sola konsertidir. Bəli, eşq olsun. Bizə təbrik eləyirik onu qabaqdan gələn ad günü münasibətilə. Dostlar, bunu artıq nə edeyim mən? Valla, görürsünüz, hamısına SMS-i yoxdur, bir şey, hamısına dəstək olurum. Valla, qədrimi də bilmirlər. Hə, doktor, görürsünüz. Valla, qədir ağacı əkəcəklər, ancaq bitəndə deyərsiniz. Hə, cavan oğlan, Orxan. Mən bilənə görə mikrofonu zəhmət olun. Sənin də gözəl səsin var, hə? Sənan deyir ki, bax, indi xata sənandan keçib, bilmirəm, da bu prodüser. Deyir, onun gözəl səsi var. Mən ümumiyyət sözüm 2012-ci ildə Eurovision-un milli seçim turunda oxumuşam. Nə danışsın? Orada həftənin üçüncüsü olmuşam. Amma... Ay, maşallah. Gəl, bəri görüm, gəl, gəl. Yox. Gəl, bura görüm. Gəl, bəri görüm. Gəl. Hə, oxuya bilsən, hə? Yəni, oxumuşam. Yox, vaxtımız azdır, yaxşı, eybi yoxdur. Sən kimi bəyəndin? Stop, səsləri stop, səsləri hesablanır. Sən kimi bəyəndin? Mən ümumiyyətcə birinci oxuyan balacağından dediniz görməmişəm, amma bu qardaşla xanımın arasında xanım daha təsirliydi mənə görə. Xanım peşəkardır da, illərini oxuyandır da, təbii ki bu seçilir. Uğurlar, uğurlar arz edirəm, stop, səsləri hesablanır. Beləliklə, gələn həftənin düelçiləri kimlərdir? Çox hörmətli müsiflərimiz deyək. Rafael Sadiq dedi, nərs satıram, dərs satıram. onu iki dəfə saxlamışam. Bu dəfə SMS-i gəlməsə, müsiflər xal versə də yenə saxlan deyirəm. Çünki şans bir dəfə verirlər insana. Mən iki dəfə vermişəm, artıq üçüncü dəfə. SMS-ini vur, üç dəfə. Rafael Sadiq, Kənan Bərdəli, Dilbər Xəlilzadə, Nuran Məmməzadə, Əbülfər Həsənov. Bunlar bizim düetçilərimizdir. Lider kimdir? Hüseyin Laçınlı. Bu bizim liderimizdir. Səslər hesablanır dostlar. Müsiflər, sizə təşəkkürümü bildirirəm. Cavanşı müəllim, Rauf müəllim, Rəhlə xanım, öpürəm sizi. Allah sizləri qorusun. Raziyə xanım, gözəl jurnalistimiz. Doktor Seyfəddin, var olun. Hər biriniz var olun. Əskərimiz, Allah sizi qorusun. Sevin, sənə uğurlar əzizim. Yeni mahnın çox bəyəndim. Tam səmimi deyirəm. Sən əziz dostumuzsan, bilsən ki, xətirimə səni çox istəyirəm. Yəni, illərdir də biz bir-birimizi tanıyırıq. Bu, sən xoşbəxtsən ki, sənin Alqayt Göyçəli sənin xeyirdanı verir. O vaxt onunla albumunu çıxmışdı bir yerdə. Elnarə xanımla, Elnarə Abdüləyevə ilə. Yəni, Sevinç xanımın gözəl şeirləri var. Bir gün inşallah verişimizə dəvət edərim. O şeirlərdən deyərim, siz dinləyərsiniz. İndi oxumağını işsiz, amma şeir demək başqa bir aləmdir. Çox bəyənirəm. Qələmi çox idi. Tamam.
güzel anlar yapıştı, yaşadık. Ve izleyicilerimiz adından da, ona kolektivimiz adından derin verilişim uğurlu olsun. Öpürüm. Lider televizyasında hoş ovqat programı daim olsun. Öpürüm. Var onun Seyfəddin doktor. Bəli, səs faizler gelsin ekrana, vaxtımız azdır, ona göre bağışlayın. 64% beləliklə səs... Emil, səni təbrik edirəm. 64%-lə qalibsən. Əli Hüseyin Zəngilan 30%. Müsflərin səsinə görə 6% da Tahirədir. Yəni Tahirə, sən yarışmamızı tərk edirsən. Amma ki, mən sənətkar oğluyam və kişi oğlu kişiyəm. Mən hörmətli müsflərimizin və bir halda ki, hər kəs səni dedisə, sənə şans verdim. Qoymuram çıxmağa. Sənə şans verdim. Əslində, uduzmalısan, ha, SMS yarışmasıdır. Amma mən müsflərimə hörmətlə yanaşdığım üçün və buradakı insanlara və sənətə, ifa, hörmətlə yanaşdığım üçün sənə şans verirəm. Balıq bilməsə də xalq bilər. Sən bilməsən də Allah bilər. Aynı onu ad günündür. Qoy sənə səs versin. Sonunda əsgər marşı. Gözəl müziklərimiz. Əsgərlərimizin şərəfinə.